Lazmi qaydada qoruyucu vasitələrin COVID reanimasiyasında daxil olarkən geyinilib və soyulmasını görmək üçün öncə hansı vasitələrin, materialların istifadə olunacağına bir nəzər yetirək. Vasitələrdən ilk başlıq, steril olmayan başlıq, steril olmayan baxil, steril olmayan kombinizon su keçirtməyən olmalıdır. N95 filtrli və yaxud da filtirsiz maska. 2 steril əlcək. Steril olmasının səbəbini izah edəcəm. Steril olmayan əlcək, üz qoruyucusu və alkoqol, spirtli təmizləyici vasitə. Bir də qayçı. Geyinməyə başlamadan öncə bütün ziynət əşyalarımızı və aksesuarlarımızı çıxardırıq. Üzük, saat. Eyni zamanda ciblərimizi boşaldırıq. Stetoskopumuz kimi əlavə vasitələrin hamısını çıxardırıq. Bundan sonra ilk olaraq əllərimizi təmizləyirik spirtlə. Təmizlədikdən sonra ilk steril əlcəyimizi atırıq. Bunun steril olmasının mənası əslində sterilliyində deyil, sadəcə olaraq elastik və bilək hissəsinin uzun olmasındadır. Bu bizim biləklərimizin kombinezondan çıxmasını, açılmasını önləmək üçün lazım olacaq. Yəni bu əlcəkləri steril geyinməyə ehtiyac yoxdur. Gördüyünüz gibi bilekleri geniş koruyor. Bundan sonra ayakkabı koruyucularımızı, bahillerimizi giyinirik. Daha sonra əllərimizi bir daha alkoqolla təmizləyirik. Əlcəklərin üzərindən. Kombinizonumuzu açırıq. Ölçünüzə uyğun olmasına diqqət yetirmənizi tövsiyə edirəm, çünki içəridə uzun zaman qalacağınızda kiçik və böyük ölçülülər sizi narahat edəcək. Geyinərkən siz təmiz olduğunuz üçün və kombinizon təmiz olduğu üçün harasına dəyməyinizin önəmi yoxdur. Bu şəkildə normal geyinirik. Kombinizonun üst hissəsini geyindikdən sonra kapşon hissəsini arxaya doğru qıvırıb sinənizə qədər bağlayırıq. Bundan sonra ən son çıxardığımız zaman N95 maska olduğuna görə onu ilk geyinirik. Yəni başımızı qorumaq üçün geyinəcəyimiz başlıqdan daha öncə N95-imizi taxırıq.
Üzünüzün tam qorunmasına diqqət etməlisiniz. Bundan sonra səsim biraz doğuq gələcək yəqin ki. Üzünüzü tam qoruyor şəkildə bağladıqdan sonra arxadan ölçüsünü tənzimləyirik. Bundan sonra mütləq nəfəs alma testi edərək mənfi təzyiqi, negatif təzyiqi hiss etməyimiz lazımdır. N95'in kənarlarından bir hava qaçağı olub olmadığını görmək üçün bu mənfi təzyiqi görməyimiz şərtdir. Bundan sonra başlığımızı takırıq. Daha sonra sizə əvvəldən demişdim qayçı sizə lazım olacaq. Bilək nahiyəmizdən balaca bir kəsiyi açırıq barmağımızı buradan çıxartmaq üçün. Eyni şəkildə kombinizonun diğer qoluna da küçük bir kəsik açırıq. Buradan barmağımız keçsin deyə. Gördüyünüz kimi altından biləyimizi əlcəklə qoruduq, üstündən kombinizonu qolumuza, barmağımıza bağladıq. Demək olar ki, bunun üzərindən əlimizi bir daha təmizləyirik. Daha sonra kombinizonumuzun kapşon hissəsini keçirib sonuna kimi bağlayırıq. Burada gördüyünüz kimi maskamızın kənarları tam olaraq boyun nahiyəmiz, boğaz nahiyəmiz, qulaqlarımız, saçımız, bütün kənar hissələrimiz kombinizonla bağlanmış olur. Və bunun sonrasında da adətən bütün kombinizonların kənarında yapışqan bir hissəsi olur. Bunu çıxarırıq. Bunu diğer hissəyə yapışdırırıq. İkinci əlcəyimizi çıxarırıq. Bunun üzərindən ikinci bir qat olaraq bilək nahiyəmizi daha da qorumaq üçün geyinirik. Bundan sonra qoruyucu üz maskamızı takırıq. Gördüyünüz kimi hər tərəfimiz bağlı, üzümüz, başımız, boynumuz, əl və ayaqlarımız tamamilə bağlı bir şəkildə içəri daxil olur. İçəri daxil olmadan non-steril əlcəklə, artıq çünki biləklərimiz tam bağlıdır, bunun üzərindən üçüncü bir əlcək geyinirik. İçəridə olduğumuz bütün müddət ərzində biz üç əlcəklə davranacağıq. Həmişə hər xəstəyə yaxınlaşdığımız zaman, hər xəstənin hər hansı bir müdaxilə etdiyimiz zaman, xəstənin monitoruna və yaxud da hər hansı bir əşyasına toxunduğumuz zaman üçüncü əlcəyi, bundan sonra üçüncü əlcəyi çıxardırıq, əllərimizi spitləyib, ondan sonra üçüncü əlcəyi, başqa təmiz bir əlcəyi yenidən geyinib, başqa bir xəstəyə müdaxilə edə bilərik. Bunun xaricində hər hansı bir müdaxilədə üç əlcək şərtdir. COVID reanimasiyasında işimizi qısa müddətli, 3 saatdan qısa bir zamanda bitirdikdən sonra müəyyən olunmuş çıxış yolu ilə
müəyyən olunmuş soyunma otağında kombinzonu və digər vasitələri hansı şəkildə çıxardacağımızı göstərirəm. Mən artıq tamamilə COVID virusu ilə kontamin olmuşam və ona görə də soyunma geyinmədən daha diqqətlə davranılması gərəkən bir nöqtədir. İlk öncə əllərimi süpürtləyirəm. Üçüncü əlləri çıxartmadan öncə. Burada hər mərhələdən sonra və öncə əllərimizi süpürtləyəcəyik. Ondan sonra ilk olaraq qoruyucu üz şlemini çıxardırıq. İlk əlcəyimizi çıxardırıq. İçərisindən tutaraq çıxardırıq. Əllərimizi yenidən süpürtləyirik. Ayaq qoruyucularımızı çıxardırıq. İçərisindən tutaraq zibil qabını atırıq. Əllərimizi yenidən süpürtləyirik. Kombinizomuzun qarşısını atırıq. Sonuna qədər açırıq. Burada ən çox diqqət etməyimiz gərəkən məqam kombinizonun baş hissəsini çıxararkən geriyə doğru qıvırmağımız. Sadəcə içəridən çölə doğru hərəkətlərimizi tənzimləyirik. Bundan sonra formamıza toxunmadan çöldən kombinizonu çıxartmağa çalışırıq. Gördüyünüz kimi içərisini şöyle çıxardırıq. Hələ də kontaminə hissəsi içəridə qalır. Tamamilə çölünü içərisinə bükürük və əlcəklərimizi içdən bu şəkildə çıxardırıq toxunmadan. Eyni ilə bu əlcəyimizi də üst hissəsinə toxunmadan kompakt bir şəkildə hamısını çıxartmış oluruq. Sonra əllərimizi yenidən süpürtləyirik. Qoruyucu başlığımızı çıxarırıq. Bundan sonra N95-lərin xüsusi atıldığı nöqtəyə gedirik. Əlimizi bir daha süpürtləyirik. Bir çox reanimasiyada bu mərhələli soyunma otaqları olduğu üçün N95 maskanı adətən birinci mərhələdə yox, ikinci mərhələdə çıxarırıq. İkinci otağa keçirik. Ön hissəsinə toxunmadan arxadan tənzimlənən hissələrini genişləndirərək bu şəkildə çıxarırıq və zibil qutusuna atırıq. Bundan sonra yenidən əllərimizi təmizləyirik. Ən son olaraq, əgər mümkündürsə, bizim reanimasiyada biz bunu təşkil eləmişik, çıxışda bir otaq İçəridə tərləmiş olduğumuz və bir ehtimal ki, içəriyə kontaminə etmiş olduğumuz, nə qədər diqqət etsək də, çünki bunu kontaminə etmə ehtimalımız yüksəkdir, bu formalarımızı da
bir otaqda dəyişib elə çıxırıq. Daha təmiz bir formayla çıxıb işimizə davam edirik və bu sirkulyasiyanı davam etdiririk. Son olaraq geyinmə və soyunmanı tamamladıqdan sonra bir məqam vurğulamaq istəyirəm ki, gördüyüm qədərilə ölkəmizdə adətən bir çox xəstəxanaların reanimasiyasında bu kombinizonlar mövcuddur və bunun istifadəsi var. Amma hələ də mən müşahidə edirəm ki, bəzi xəstəxanalarda su keçirdən bu şəkildə xalatlar istifadə olunur. Bunlar tamamilə istifadəyə yararsızdır COVID üçün. Bunlar həm boynunuzu açıq saxlayır, boynunuzun qorunmasını mümkün etmir. Bunun xaricində damlacıqların keçməsinə şərait yaradır. Hətta bunun cərrahi formaları, su keçirtməyən formalarını belə istifadəsi məsləhət görülmür dünyanın bir çox yerində. Çünki boynunuzu bağlamaq və bütün bölgələrinizi bağlamaq bununla çətin olur, ayaqlarınız da açıqda qalır. Ona görə bunlardan istifadə etməməyə çalışın. Əgər xəstəxananızda mövcuddursa kombinizon, mövcud deyilsə, heç olmasa cərrahi su keçirtməyən xalatlardan istifadə edin. Bunu isə heç bir şəkildə istifadə etməyin. Bir bunu qeyd etmək istəyirəm ki, bura bizim simulyasiya otağıdır. Reanimasiyanın doğrudan da geyinmə soyunma otağı deyil. Ona görə də tullantı qabına deyil, mən bütün vasitələrin hamısını kənara topladım. Bunları adi tullantı qabına atacağım indi, aparıb. Amma normalda bizim reanimasiyanın soyunma otağının yanında xüsusi infektiv tullantı qabları mövcuddur. Bu bütün xəstəxanalarda mövcuddur. Və təbii ki, ora atırıq. Çox sağ olun.